Əziz iştirakçılar, hər vaxtınız xeyir olsun. İlk öncə özümü təqdim edeyim. Mən Nərmin Məmmədova, İdman Akademiyasında magistratura şöbəsinin müdiri kimi fəaliyyət göstərirəm. Və ilk öncə bildirmək istəyirəm ki, hər birinizi bu seminarda görməkdən böyük məmnunluq hissi duyuram. Ümumiyyətlə, məlumat üçün bildirim ki, bizdə, yəni İdman Akademiyasında 2017-ci ildən bəri deməli, ingilis dilli magistr proqramları tədris olunur. Bunlar idman menecmenti, idman jurnalistikası və idman tibbi və reabilitasiya ixtisaslarıdır. Və bunu nəzərə alaraqdan 2 fevral Gənclər Günü münasibətilə maraqlı bir webinar layihəsi ərsəyə gətirməyə qərarı aldıq və bunun nəticəsidir ki, bizim artıq ikinci webinar seriyamızdır və bu dəfə biz idman tipi və reabilitasiya ixtisası ilə bağlı maraqlı iki mövzu haqqında danışacağıq. Mövzulara daxil olmazdan əvvəl mən istəyərdim kiçik bir məlumat verim bizim magistr proqramı ilə bağlı. Deməli, bizim magistr proqramımız, dediyim kimi, 2017-ci ildən bəri deməli, tədris olunur və bu, deməli, bu proqram London College Universitetinin və İdman Fiziki Fəaliyyət və Sağlamlıq İnstitutunun birgə əməkdaşlığı vasitəsilə yaradılmışdır. Və bizim bu proqramın rəhbəri Professor Michael Paul Loosmore'dur. Michael Loosmore ümumiyyətlə London College Universitetinin və eyni zamanda bayaq qeyd etdiyim kimi İdman Fiziki Fəaliyyət və Sağlamlıq İnstitutunun professorudur və aparıcı ekspertidir. Eyni zamanda o, Böyük Britaniyanın milli idman komandalarında baş həkimidir və Beynəlxalq Olimpiya Komitəsinin də boks üzrə işçi qrupunun tipi rəhbəridir və bu kimi bir çox onun nailiyyətləri və mükəlləfiyyətləri vardır. Və bu işdə, bu proqramın ərsəyə gəlməsində məhz onun bizə çox böyük kömək olmuşdur. O, həmçinin bizim akademiyada müəyyən fənləri tədris edir və eyni zamanda tələbələrə elmi rəhbərlik vəzifəsini də öz üzərinə götürür. Michael Loosmore'dan əlavə bizdə bir sıra xarici ekspertlər, eləməz London College Universitetinin mütəxəssisləri və professor heyəti bizdə müəyyən fənləri tədris edirlər. Ümumiyyətlə, təhsil ingilis dilində aparılır. Bu da çox maraqlı bir faktdır və proqramın müddəti 2 illikdir və əyani şəkildə modullar tədris olunur. Modulların tədrisi üçün isə bizdə kifayət qədər müasir avadanlıqlarla və cihazlarla təchiz olunmuş elmi tədris laboratoriyamız mövcuddur. Şəkillərdən də gördüyünüz kimi və bizim tələbələrimiz həm nəzəri, həm praktik deməli, məşğələlərini məhz bu laboratoriyada həyata keçirirlər. Ümumiyyətlə, tədris prosesi zamanı modulların, məsəl üçün, yəni bu ekranda gördüyünüz müəyyən modullar var ki, bunlar keçirilir. Həm, yenə dediyim kimi, praktik, həm də nəzəri formada, həm seçmə, həm də əsas, deyək ki, modullardan ibarət tədris prosesi. Və modullardan biri isə biz, deməli, tələbələri xaricə göndəririk. Məsəl üçün, bu, Böyük Britaniyadan olan rəsimlərdir, siz gördüyünüz. Və modulun biri praktik modul kimi Böyük Britaniya və digər xarici ölkələrdə keçirilə bilir. Gördüyünüz kimi, yəni bu bizim laboratoriyamızda olan tədris prosesidir və bizim tədris prosesindən sonra məzunlarımız həm idman sahəsində, həm də qeyri-idman sahəsində həkim-fizioterapevt kimi çalışa bilirlər. Və eyni zamanda modullar elə müəyyən olunur ki, həkimlərin iş saatları ilə toqquşmur və həkimlər iş saatından sonra rahatlıqla tədris prosesinə qoşula bilirlər.
Və əgər hər hansısa bir deyək ki, maraqlı olan şəxslər olarsa, bizim chat hissəsində yazacağımız deməli e-mail adresi ilə və telefonla əlaqə saxlaya bilərlər. İndi isə mən ümumiyyətlə sözü vermək istəyirəm bizim deməli həm mütəxəssislərimiz, eyni zamanda maraqlı faktı da qeyd edim ki, məhz hal-hazırda danışdığım magistr proqramının ilk, yəni 2017-ci ildə qəbul almış Ahı Müjgan Muradovadır, bizim qonaq spikerlərimizdən biri və eyni zamanda Zərifə Kamilova da 2017-ci ildə bizə qəbul olmuş və məzun olmuş və hal-hazırda işinin peşəkarı olan mütəxəssislərimizdir. Hal-hazırda mən istəyirəm sözü ötürüm Ahı Müjgan Muradovaya və o sizə özü barəsində də məlumat verəcəkdir. Təşəkkür edirəm. Çox təşəkkür edirəm. Mən də öz növbəmdə sizi salamlayıram, kolleqaları salamlayıram. Çox xoşdur belə bir gündə, belə bir webinarda iştirak etmək. Təbii ki, mən inanıram ki, bizim verdiyimiz tövhələr gələcəkdə bu proqramda iştirak etmək istəyən bütün namizədlərə kömək olacaqdır. Biz inanırıq ki, biz bir yerdə bir komanda şəklində işləyəcək və Azərbaycanda digər ölkələrdəki kimi tibbi idmanı ən yüksək nöqtələrə qaldıra biləcəyik. Yəni məqsəd budur və mən bu işdə həm özümüzə, həm də sizə və gələcəkdə bu proqrama qoşulmaq istəyən hər kəsə uğurlar arzu edirəm. Bu günlərim mənim sizə təqdim edəcəyim webinarımızın mövzusu deməli plantar fasit xəstəliyi zamanı zərbə dalğalı terapiyanın effektivliyinin öyrənilməsidir. Deməli gəlin ümumilikdə biraz plantar fasit haqqında məlumatı təqdim edək. Plantar fasit nədir? Plantar fasit daban ağrısı ilə müşahidə olunan və ümumi populyasiyanın 10%-ni təşkil edən xəstəlikdir. Baxmayaraq ki, xəstəliyin şəkilçisində itis, yəni sufiksi var, şəkilçi var. Yəni biz buna iltihabi bir xəstəlik kimi nəzərdə tutsaq da, lakin xəstəliyin gedişatı degenerativ pozğunluqlarla əlaqəli olduğunu deyir və fasciopatiya kateqoriyasına daxil edilməli olduğunu göstərir. Həm idmançılara, həm də hərəkətsiz xəstələrə təsir edir və daban mahnısı ola bilər, olmaya da bilər. Lakin bunu da qeyd etmək istərdik ki, xəstələrin 27%-nə yaxın xəstələrdə bu xəstəlik simptomsuz keçə bilər. Plantar fasit ayağın alt hissəsinə təsir edən, plantar fasit edən ümumi bir patoloji xəstəlikdir və ilk dəfə bu xəstəliyi 1812-ci ildə Wood təsvir etmişdir. Bu xəstəliyin başqa adlı sinonimlərində də ədəbiyyatda rast gəlmək olar. Məsələn, plantar daban ağrısı sindromu, daban mahmızı sindromu, ağrılı daban sindromu, qaçışçının dabanı, kalsiniyal periostit və s. Bir şey də qeyd edək ki, plantar fasit bütün yaş qruplarını, cinsi və etnik qrupdan asılı olmayaraq hər bir şəxsi yəni bu xəstəliklə yəni xəstələnə bilər. Lakin daha çox 40-60 yaş arasında, yəni qadınlarda rast gəlinir. Və bu pozğunluğun tam olaraq etiologiyası məlum deyil. Lakin bir şey qeyd edək ki, bu multifaktorial xəstəlikdir. Yəni nə deməkdir?
Yəni faktoru bir deyil də, səbəbi bir deyil. Kilo artımı, məsələn body mass index, yəni bədən kütləsinin indeksi 27-dən çox olduğu halda rast gələ bilər. Yəni müşahidələr bunu göstərir. Kliniki tədqiqatlar, elmi təcrübələr bunu göstərir. Peşə ilə əlaqəli hərəkətlər, anatomik quruluş, pozulmuş biomexanika, baldır əzələlərin qısalması, həddindən artıq gərginlik bu peşəyə aid də ola bilər. Məsələn, elə peşələr var ki, tələb edir ki, deməli, peşə sahibləri mütəmadi olaraq ayaq üstə dursunlar. Yəni, bunların peşəsi belədir. Və yaxud da ki, keyfiyyətsiz ayaqqabların istifadəsi. Bunlar hamısı gətirib çıxardan faktorlardır bu xəstəliyə. Və plantar fasciti rengen, ultrasəs müayinəsi, MRT müayinəsi zamanı aşkar etmək olar. Bizim apardığımız tədqiqatın məsələlərinə zərbə dalğalı terapiyanın plantar fasciit xəstəliyi zamanı effektlidirmi sualı və ikinci bir sual bu terapiya təhlükəsizdirmi? Biz bunu araşdırmağa başladıq və ekstrakorporal şok dalga terapiyası, bu zərbə dalğa terapiyasının deməkdir. Ağrıları azaltmaq və yumuşaq toxumaların yaxşılaşmasını təşviq etmək məqsədi ilə travmatik bölgəyə şok dalğalarının çatdırılmasını əhadə edən qeyri-invaziv prosedurdur. Bu prosedur, yəni fizioterapiyanın bir növüdür, belə deyək. Baxmayaraq ki, ortopedik əlamətlər üçün istifadə olunan şok dalğaları böyrək daşlarını parçalamaq üçün istifadə edilən zərbələrlə eynidir. Lakin burada onların enerjisi 10 qat daha zəifdir. Yaranın sağalması üçün və yumuşaq toxumaya yönəlmiş, fokuslanmış, aşağı enerjili zərbə dalğalı terapiyasının akustik dalğalarından istifadə olunur. Biz təbii ki, işimizə başlamamızdan öncə bütün elmi və kliniki təcrübələrin də olduğu kimi bizdən daha öncə bu işi kimlər araşdırmışdır, hansı nəticəyə gəlmişdir? Təbii ki, hər şeyi götür-qoydan sonra başladıq və biz radial və şok, fokal şok dalğa terapiyasının effektivliyini öyrənmək üçün əvvəlki analizlərin nəticələrini nəzərdən keçirəcəyik. Magdiyə görə ekstrakorporal zərbə dalğalı terapiya təkrarlanan plantar fasciit üçün qeyri-invaziv, təhlükəsiz və təsirli mexanizmdir. Başqa alim Jalinin fikrinə görə ekstrakorporal zərbə dalğa terapiyası plantar fasciit zamanı belə deyək ki, müalicə olunmamaqdan daha gözəl effekt verir. Daha bir alim qeyd edir ki, 56% çox uğurlu nəticələr verir bizim bu terapiya. Hətta 12 həftə bitəndən sonra post feedback nəticəsində, yəni xəstələrlə əlaqəni öyrənəndən sonra 12 həftə sonra biz artıq 56% uğurlu nəticə olduğunu qeyd edirik. Və digər alim Sankaya görə bu deməli ekstrakorporal dalğa zamanı daha az ağırlaşmalar olur və xroniki plantar fasciitdə zərbə dalğalı terapiya və digər terapiya arasında effektivlikdə açıq bir fərq olduğunu bildirir. İşin öyrənilməsinin vacibliyi və çətinliyi nədədir? Bir tərəfdən biz işi araşdırarkən biz bunu anladıq ki, plantar fasciit zamanı zərbə dalğalı terapiyanın effektivliyi haqqında tam olaraq bir fikir yoxdur. Yəni tam olaraq bunun effektivliyi sübut edən nəticələrin bizə yəni rast gəlməməsidir. Və ona görə biz məqsəd qoyduq. Bu tədqiqat işi zamanı nəyi təsdiq etməyə qərar verdik? Təbii ki, bir xəstəyə həkimin tövbəsi nə ola bilər? Onu sağaltmaq. Yəni, onun ilk növbədə ağrısını azaltmaqla yanaşı, funksionallığını artırmaq və həyat keyfiyyətini yaxşılaşdırmaq.
Və bizim tədqiqat ağrının azalmasını araşdırdı. Şok dalğaları ilə terapevtik müdaxilədən dərhal və 5 həftə sonra xəstənin funksionallığını və həyat keyfiyyətinin yaxşılaşmasını araşdırdı. Bütün qiymətləndirmemizi biz Visual Analog Scale, yəni qiymətləndirmə sistemi ilə 10 ballıq 10 bal ilə və American Orthopedic Fast of Scale ilə biz ayaq və topuq oynağının deməli dərəcəsini qiymətləndirdik. Kliniki müşahidələrə 2017-2019-cu illər üçün plantar fasciit diaqnozu ilə poliklinik müalicəsində olan və təsadüf nəticəsində müraciət edən 30 xəstə daxil idi. Buraya 22 qadın, yəni bu xəstələrin 73,3%-ini təqribən təşkil edirdi və 8 kişi 26%-ini təşkil edirdi. Nəzarət qrupunda plantar fasciit ağrılarını aradan qaldırmaq üçün müalicələrinin istirahət aktivasiya modifikasiyası, buz masajı, qeyri-steroid iltihab əleyhinə preparatlar və idmandan ibarət olan 30 xəstə ibarətidir. Burada bu cədvəldə də bu göstərilir. Aktiv kontrol qrup, yəni 30 xəstə aktivdə, 30 xəstə pasivdə olmuşdur. Və aktiv qrup iştirakçıları aşağı intensivli zərbə dalğa terapiyasını 5 həftə boyunca, həftədə bir dəfə olmaqla almışlar. Deməli, aktiv qrupa aşağı intensivli 5 həftədə 2000 impuls, yəni həftədə bir dəfə 2000 impuls. Buraya təzyiq 2.5-3.5 bar arası verdik və tezliyi 10-15 Hz arası təşkil etdik. Onu da qeyd etmək istərdik ki, biz müalicə zamanı anesteziyadan istifadə etmədik. Çünki bu prosedur kifayət qədər ağrılıdır. Yəni, ağrı zaten var, həm də prosedur ağrılıdır. Yəni, bu akustika dalğaları intensiv verildikdə ağrı yaranır. Lakin biz anesteziyadan qərar verdik ki, istifadə etməyək. Bir də qeyd edim ki, bu xəstələr daxil olan zaman, bunların daban zonasının palpasiyası zamanı həssaslıq, ən azı 3 ay boyunca plantar bölgədə ağrının olması, bəzi xəstələrin ayağının rentgenografiyasının yan proyeksiyasında daban mahmuzu müşahidə olunurdu. Burada bu videoda iş başındayıq biz. Akustik dalğaların mən səsini qoymaq istərdim. Onun üçün gərək keçid alım balaca ekrana. Çünki bilirsiniz ki, akustik dalğalar insan qulağına ziyanı vardır. Deməli, və təbii ki, kontrol qrupu. Biz ümumiyyətcə plantar fasciitin konservativ terapiyadan tutmuş fizioterapiya və cərrahi müalicə kimi seçimlərinin hamısını bu işə başlamamışdan öncə, yəni götür-qoy etdik. Biz kontrol qrupda həmən o konservativ üsulu tətbiq etdik. Biz masaj, əzələ dartılması, daha çox baldır əzələnin dartılmasını, çəkinin azalmasında tövsiyələrimizi verdik. Gecə korsetlərindən istifadə, hərəkətlərin kontrol edən ayaqqablardan istifadə etmək. Digər növ fizioterapiyalardan istifadə etdik. Məsələn, ultrasəsdən istifadə etdik biz steroid mazları ilə. Lokal kortikosteroidlər və qeyri-steroidlər, iltihab əleyhinə qeyri-steroidlərdən istifadə etdik. Bu, bizim kontrol qrupumuzu təşkil etdi, təbii ki, həmən o 30 xəstədə. Və biz nəticəmizi SPSS Software 13 proqramının vasitəsilə 3 qrupa bölərək simptomların öncə və müalicədən sonra qiymətləndirilməsi ilə qeyd etdik. Nəticələr yaxşı qənaətbəxş və kafi qruplara deməli ayırdıq.
Və dəyişiklikləri axtarmaq üçün müstəqil tip test tətbiq etdik. Bizim yaxşı nəticəmiz nə idi? Yaxşı nəticəmiz o demək idi ki, yəni ağrı tamamən yox olur və ciddi şəkildə azalır və ayağın dəstəkləyici funksiyası bərpa olunur. Burada deməli qənaətbəş vəziyyət bu ağrının azalması və ya qorunması ayağın dəstək funksiyasının limitləşməsi idi. Kəyfi isə biz yəni ağrının artıq qorunurdu. Bu bizim 6 xəstədə müşahidə olundu və ayağın dəstəkləyici funksiyasının bərpasının olmaması idi. Və nəticələri belə bir cədvəl üzrə təyin etdik biz. Demək, bu 30 xəstə sayından 15-i yaxşı nəticə aldı. VAS deməli qiymətləndirilməsi üzərindən 7.1-dən 1.2-yə qədər düşmüşdü və burada interval 0.8 qeyd olunub. Yəni bu belə deyək də səhvlik intervalı adlandırılır bildiyimiz kimi. Alfasla isə 3 dəfə artıq biz nəticə aldıq 32-dən 93-ə qədər. Yəni bu xəstələrin özlərinin özlərini qiymətləndirmə cədvəlidir. Qənaətbəş də 9 və kafi isə 6 xəstəmizdə nəticələr aldıq biz. Və biz nəticələri belə bir diaqramla qeyd etdik ki, gözlə də görüləsidir ki, əvvəl bu VAS scale-dir və sonra bu 3.3-lə 2 dəfə azalmışdır deməli ağrılar və daha stabilləşmişdir funksionallıq. Alfas qiymətləndirilməsi ilə 2 dəfə düzəlmişdir vəziyyəti. Və burada biz T-testində qeyd etdik. Bu o deməkdir ki, bizim nəticəmiz, bizim apardığımız iş öz belə deyək də nəticəsini tapmışdı və müsbətdir. Kontrol qrupu üzrə baxsaq, kontrol qrupunda demək elə də böyük ciddi dəyişiklik biz qeyd etmirik. Gördüyünüz kimi çox cüzi dəyişikliklər var VAS-la AUFAS-da. Ona görə bizim müşahidələrimizə görə kontrol qrupunda, yəni başqa fiziki üsullarla, başqa konservativ üsullarla aparan, müalicə aparan xəstələrdə biz belə deyək ki, müsbət nəticə almadıq. Və nəticədə plantar fasit biz nə nəticəyə gəldik işimizin sonunda ki, plantar fasit fonunda ağrı sindromunun zərbə dalğa terapiyası, xəstələrin ayaq funksiyasının, peşə və gündəlik fəaliyyətinin tam bərpası ilə vəziyyətlərin 50%-ində yaxşı bir nəticə əldə etməyə imkan var. Şok dalğaları təhlükəsizdir və qeyri-cərrahi üsul olduğundan belə deyək də, bugünkü günümüzdə çox böyük yer alır istifadəsində. Və müşahidələrimiz onu göstərdi ki, hər həftə müalicədən hər dəfə sonra və tam olaraq, total olaraq 5 həftə sonra biz bu xəstələr müalicə olmuşlar və müsbət nəticə almışlar. Diqqətiniz üçün təşəkkür edirəm və sual olan varsa cavab verməyə hazıram. Steroidlər, yəni narkotik tərkibli, xeyr, steroidlər narkotik tərkibli deyildi. Steroidlər bildiyimiz kimi qeyri iltihab əleyhinə steroid preparatlarıdır. Bunlar bütün iltihabi xəstəliklərdə istifadə olunur. Lakin bunların istifadəsi, belə deyək ki, yəni ehtiyac olduğu halda istifadə olunur. Çünki onların da yan fəsadları, törətdiyi fəsadlar bildiyimiz kimi çoxdur. Ona görə, yəni narkotik tərkibli deyil. VAS, AUFAS açılışları nədir? Deyəndə dedim, bəlkə qaçırmışsınız. VAS bu Visual Analog Scale, yəni ingiliscədən tərcümədə, yəni Azərbaycancaya görünmə qiymətləndirilməsidir.
yəni bu hissiyat kimi qəbul olunur. Yəni xəstənin özünü qiymətləndirilməsi. Deməli Alfas isə bu deməli American Orthopedic Foot Ankle Society, yəni ayaq topuq assosiasiyasının tərtib etdiyi, ortopedlərin tərtib etdiyi Amerikalıların bir qiymətləndirilməsidir. Sualım yoxdur, sadəcə minnətdarlığımı bildirmək istəyirəm. Akademiya bu maraqlı layihə üçün çox faydalıdır. Biz də sizə təşəkkür edirik və inanırıq ki, çox faydalı oldu sizə bizim prezentasiya. Sual var, plantar fasitin yaranmasının ən başlıca səbəbi nədir? Əli Bağırıq yazır. Əli, bu, mən qeyd etdim ki, bu xəstəlik multifaktorialdır və buna səbəb olan faktorlar çoxdur. Bədən kütləsinin artmasından başlayaraq səhv ayaqqabı geyinməyə qədər. Ona görə onu da həkim araşdırmalıdır və bütün bu sualları yəni idman həkimi verməlidir. Yəni hansı halda siz bu ağrını daha çox hiss edirsiniz? Diqqət etməlidir onun yürüyüşünə. Ola bilər ki, onun anadan gəlmə problemləri var və daha sonra bu problemlər gətirir, çıxardır plantar fasitə. Məsələn, ola bilər ki, bu çanaq oynağında problem var, ayaq qısalması var bir tərəfdə. Ona görə, yəni ki, idman həkiminin başlıca vəzifəsi xəstə qapıdan girəndə artıq belə deyək də, tam bilməsə də onun problemini, nəticəsini artıq beynində özü üçün çıxartmalıdır. Çox aynın başa saldınız. Təşəkkürlər. Bunun kimi webinarların çox olmasını arzu edirik. Biz tələbələrə çox faydalıdır. Təşəkkür edirik. Çox sağ olun, minnətdarlığımı bildirirəm. Salam. Zərbə dalğası müalicə ilə yanaşı steroid müalicəsi tətbiq edilməsi şərtdirmi? Şərt deyil, bu xəstənin vəziyyətindən asılıdır, xəstənin ağırlığından asılıdır. Yəni biz belə deyək, bu işi hələ aparmamışıq. Yəni zərbə dalğası zamanı steroidlə bir yerdə nə qədər effektiv olar nəticə. Amma təbii ki, bu işi apardığımız zaman gələcəkdə də artıq tədqiqat işi kimi zərbə dalğa müalicəsi ilə yanaşı steroid müalicəsi və başqa fizioterapevtik üsullar və həmçinin steroid inyeksiya, kortikosteroid inyeksiyalarının istifadə etmə kimi bir işi də götürməyi düşünürük. Protezləşdirilmiş oynaqların reabilitasiyasından danışa bilərsinizmi? Təbii ki, danışarıq, amma bizim bugünkü mövzumuz plantar fasitdir. İnşallah gələcəkdə webinar iştirakçıları və təqdimatçıların bunu nəzərə almaqlarını xahiş edərik. Sağ olun. Təşəkkür edirəm Müjgan xanım, maraqlı və faydalı seminar üçün. İndi isə biz keçid alacağıq ikinci spikerimizə, Zərifə Kəmilova. Bayaq da qeyd etdiyim kimi Zərifə xanım bizim deməli idman tipi və reabilitasiya magistr proqramının məzunudur və eyni zamanda hal-hazırda həmin proqram üzrə tədris də edir. Zərifə xanım. Salam. Səsim gəlir də yəqin ki, sadəcə sound check eləmək istəyirəm. Hamınızı salamlayıram. Nərmin xanım, təşəkkür edirəm sizə də və digər təşkilatçılara da belə webinarın təşkil olunmasına görə. Əslində həm mövzular maraqlıdır və aktual mövzulardır, həm də ki, magistr proqramımız barədə məlumat verdiyiniz üçün və biz artıq oxumuşuq, bitirmişik, bu şansdan yararlanmışıq. Digər bizim belə deyək, kim ki qəbul olmaq istəyir gələcəkdə, digərləri üçün də bu şansı vermək və məlumatlandırdığınız üçün təşəkkür edirəm sizə. Mənim bugünkü mövzum, deməli, Nərmin xan bildirdi, mən həm tədris prosesinə qoşulmuşam, magistr təhsilimi bitirəndən sonra Azərbaycan Dövlət Bədən Tərbiyəsi İdman Akademiyasında. Eyni zamanda bizim akademiyanın
deməli, nəzlində elmi tədris laboratoriyası var və bu laboratoriyada biz müasir idman avadanlığı ilə təchiz olunmuş laboratoriyadır. Elmi işlərimizi, müayinələrimizi aparırıq və hal-hazırda mən bir müayinə haqqında danışmaq istəyirəm. Hansı ki, çox maraqlıdır, çox faydalı bir müayinədir, amma çox geniş istifadə olunmur hal-hazırda ölkəmizdə. Fiziki gərginlik zamanı ürək ağciyər sistemlərinin müayinəsi. Azərbaycanca adı, belə deyək, biraz çətin səslənə bilər və biraz uzun kimi səslənir. Amma ki, daha çox biz bunu, belə deyək, öz aramızda danışanda, həkimlər arasında və müayinəni edəndə ingiliscə abbreviaturasından istifadə edirik. İngiliscə adı cardiopulmonary exercise testing və yaxud sadəcə qısaca olaraq CPET deyirik. Deməli, nədir bu CPET? Növbəti slayda keçə bilərik. Çox sağ olun. Fiziki gərginlik zamanı ürək, deməli bu müayinənin məqsədi nədən ibarətdir? Fiziki, deməli gərginlik zamanı bizim deməli ürək damar sisteminin, ağciyərlərin və tənəffüs sisteminin və əzələlərin artan fiziki gərginliyə fizioloji reaksiyasını öyrənmək məqsədi ilə biz bu müayinəni keçiririk. Əlbəttə ki, hər bir müayinəyə göstərişlər və əks göstərişlər olduğu kimi, bu CPET müayinəsinə də göstərişlər və əks göstərişlər var. Ekranda verilib hamısı, sadəcə göstərişlərin üzərində dayanmaq istəyirəm ki, deməli, digər şeylərə daha çox vaxtımız qalsın. İlk öncə nəyə görə biz bu müayinəni keçiririk? Fiziki hazırlıq səviyyəsinin müəyyən edilməsi üçün. Müayinə həm idmançılar üçün, həm də ki, qeyri-idman, belə deyək, əhəli qrupu üçün, idmanla məşğul olmayan insanlar üçün də aparılır və ən başlıca məqsəd burada bu insanların fiziki hazırlıq səviyyəsini müəyyən etməkdir. Çünki bilirsiniz ki, fiziki hazırlıq səviyyəsi vacibdir, ən əsas idmançılar üçün olar, çünki daha sonra təlim məşq proqramlarına dəyişiklik eləyə bilərlər, əgər aşağıdırsa ki, artırmaq üçün və yaxud müəyyən, belə deyək, yarışlarda iştirak etmək üçün, hazırlıqlar üçün və s. Bunlar üçün bu çox vacibdir. Digər əhali qrupu üçün isə, məsəl üçün, əməliyyat qabağı müayinə və risklərin dəyərləndirilməsi üçün aparıla bilər bu müayinə. Nə deməkdir bu? Biz bilirik ki, hər bir insan əməliyyat keçirəndən sonra onun əməliyyatdan sonraki bərpa dövrü var və fiziki hazırlıq ürək damar sisteminin fəaliyyətindən asılı olaraq bunun əməliyyatdan sonraki bərpa dövrü bəzilərində daha qısa keçə bilər, daha yaxşı reabilitasiya gedə bilər, digərlərində isə daha uzun, çətin keçə bilər və bu deməli əməliyyatdan sonraki dövrü qabaqçadan dəyərləndirmək üçün və proqnoz vermək üçün biz əməliyyatdan qabaqki dövrdə bir müayinəni aparırıq. Müayinənin nəticəsindən asılı olaraq biz belə qərara gələ bilərik ki, əgər nəticələr aşağıdırsa, reabilitasiyanı əməliyyatdan sonra başlamayaq, reabilitasiyanı əməliyyatdan qabaq eləyək, yəni pre-surgical rehabilitation aparaq, daha sonra isə insanı əməliyyatda götürsünlər və əməliyyatdan sonraki reabilitasiyada davam olsun. Əlbəttə ki, burada söhbət planlı əməliyyatdan, cərrahi əməliyyatlardan gedir, təcili, təxirə salınmazlardan yox. Üçüncü göstəriş nə ola bilər? Aparılan müalicənin nəticələrinin dəyərləndirilməsi. Burada daha çox, deməli, kardioloji, deməli, müalicədən və yaxud kardioloji reabilitasiyadan gedir söhbət. Biz bu müayinə növünü kardioloji reabilitasiya keçən xəstələrdə aparırıq daha çox və burada müalicənin nəticələrinin dəyərləndirilməsi nə deməkdir? Deyək ki, infarkt keçirən bir xəstə və yaxud başqa bir ürək çatmamazlığı, başqa bir ürək xəstəliyi keçirən bir xəstə ona müalicə təyin edirik. Amma ki, müalicəsinin, belə deyək, düzdür, görürük ki, deyək ki, ödəmləri azalır, təzyiqi aşağı düşür və deyək ki, təngi nəfəsliyi azalır. Amma digər tərəfdən fiziki hazırlıq səviyyəsində necə təsir edir bu müalicə, bunu bilmirik. Və bunu dəyərləndirmək üçün də bu müayinəni apara bilərik və müayinənin nəticələrindən asılı olaraq proqnostik, belə deyək, təhlil, proqnostik bir verə bilərik, nəticə verə bilərik ki, müalicəmiz düz istiqamətdə aparılır, nəticələri yaxşıdır və yaxud hansısa bir korrektor eləmək lazımdır, əlavə nəsə əlavə etmək lazımdır və s. Növbəti slayda keçək, səhmət olmasam. Çox sağ olun. Deməli, əlbəttə ki, hər bir müayinəyə necə ki, pasiyentə hazırlayırıqsa, bizim bu, deməli, fiziki gərginlik zamanı
fiziki gərginlik zamanı deməli dəyərləndirməyə də patientimizi qabaqçadan hazırlamalıyıq. Necə gedir burada hazırlıq prosesi? Deməli ən azı testdən deməli bir neçə gün qabaq hətta insan belə deyək, əgər idmançıdırsa, burada iki qrupdan danışacağam. Əgər idmançıları biz müayinə ediriksə, onlardan xahiş edirik ki, ən azı 2 gün qabağa ağır təlim məşq prosesinə cəlb olunmasınlar. Burada əlbəttə ki, ancaq idmançının özündən asılı olmayan bir şey ola bilər. Ona görə həm idmançının belə deyək, komanda həkiminə, həm də məşqçilərinə bunu bildirməliyik ki, əgər siz idmançılarınızı müayinəyə göndərirsinizsə, ən azı 2 gün qabağa ağır təlim məşq prosesinə cəlb eləməyin. Çünki dəqiq nəticə almaq üçün əzələlər dincəlmiş olmalıdır, yorğun olmamalıdır. Məsəl üçün, bir gün qabağa ağır məşq prosesi iştirak edən idmançının nəticələri tam fərqli olacaq, yorğun olacaq, testi tam sona kimi çatdıra bilməyəcək və bu da onun gələcəkdə, belə deyək, hər hansısa bir idmanla bağlı məşqçisi tərəfindən qəbul edilən qərara təsir edə bilər. Ona görə mütləqdir ki, dincəlmiş olsun. Eyni zamanda da digər qeyri-idman məşğul olan əhali qrupuna da eyni tövsiyələrimizi veririk ki, çalışın ki, dincəlmiş olun, çalışın ki, yorğun vəziyyətdə gəlməyin və günün birinci yarısında tövsiyə edirik bu müayinəni keçirməyə. Testdən ən azı 2 saat qabağa maye, qidə və siqaret qəbulu dayandırılmalıdır. Cüzi miqdarda su içməyə icazə verilir, amma ağır yemək, mədənin tam olaraq doldurulması və s. tövsiyə olunmur. Su da içəndə təmiz su olmalıdır, yəni qazlı su və s. olmamalıdır. Çünki qazlı su, deməli, karbon dioksidin nəfəs verdiyimiz havada karbon dioksidin miqdarını çoxalda bilər. O da bizim testimizə belə deyək, mənfi nəticə göstərə bilər. Və rahat paltar və ayaqqabı geyinməlidir. Çünki indi görəcəksiniz ki, həm qaçış, həm də velosiped sürmədə istifadə edə bilərik. Rahat ayaqqabı, rahat paltar olmalıdır ki, diskomfort yaratmasın müayinə olunan pasiyentə test vaxtı. Və bir də nəyə çox böyük diqqət yetiririk, başımıza bir neçə dəfə gəlib, ona görə vurğulamaq istəyirəm bu məqamı. İdman ayaqqablarının bağlarını çox yaxşı bağlamaq lazımdır. Çünki bəzən o belə olub ki, treadmill-da qaçan vaxtı idmançının belə deyək, və yaxud müayinə keçən insanın sport ayaqqabı, idman ayaqqablarının bağları açılıb və biz məcbur qalmışıq testi yarımçıq saxlamağa. Çünki bu yıxılmaya gətirib çıxara bilər, yıxılma riskini artıra bilər. Bizim üçün də testin belə deyək, nəticəsindən qabaq ən önəmli bir şey pasientin təhlükəsizliyidir. Ona görə bağların yaxşı bağlanmasına mütləq qabaqçadan fikir vermək lazımdır. Pasiyenti dərhal müayinəyə götürməkdən qabaq, biz onu belə deyək, ilkin müayinədən keçirməliyik. İlkin müayinəyə başlamaqdan qabaq həmişə məlumatlandırmadan başlayırıq. Yəni ki, test barədə məlumat veririk, test necə keçirilir, nə istifadə edəcək, pasiyent bu vaxtı nə etməlidir və s. Bütün bu məlumatlar qabaqçadan verilməlidir pasiyentə və ondan yazılı razılıq alınmalıdır, imzalı yazılı şəkildə. Daha sonra keçirik anamnezin toplanmasına. Burada həm deməli, ailə anamnezi toplanmalıdır, mütləq məlumat verilməlidir bizə ki, ailədə hər hansı bir xəstəliklər, ürək xəstəlikləri, qəfil ölüm, hipertoniya və s. olubmu yoxsa yox. İnsanın özünün həyat anamnezini toplamalıyıq, qəbul etdiyi dərmanlar barədə məlumat almalıyıq, xəstəlikləri və s. Bunlar toplanandan sonra həyat göstəricilərinin ölçülməsi aparılır. Bura deməli, hər iki qolunda arterial təzyiqi ölçürük, hər iki əlində saturasiyanı ölçürük. EKG spirometriya, sakitlik vəziyyətində EKG spirometriya edirik. Bu EKG spirometriya bizim müayinəmizin bir hissəsidir. Yəni, bunun üçün biz ayrıca avadanlıq və yaxud ayrıca bir heç nədən istifadə eləmirik. Bizim bu kardiopulmonar eksersiz testi, yəni bu ürək ağciyər müayinəsini keçirən aparatımızın bütün bu, belə deyək, komplikasiyasında bunlar var və eyni zamanda o müayinə aparıldıqda bütün bu nəticələr də qeydə alınır. Çox sağ olun. Deməli, hansı avadanlıqdan biz istifadə edirik bu test zamanı? İlk öncə onu deyim ki, bizim deməli, bu müayinəni apardığımız avadanlığın adı Cortex Separate System-dir, Alman istehsalı avadanlığıdır.
adının və müayənənin belə çətin, adının belə uzun olmağına baxmayaraq, avadanlıq özü bir çimadana yerləşəcək qədər, belə deyək də, həcmi var. Amma ki, balaca olmağına baxmayaraq çox böyük və mühüm bir işi yerinə yetirir. İndi bu hissələrlə sizə tanış eləmək istəyirəm. Deməli, baxın, korteks maşın özü, deməli, bu analizatordur, hansı ki bizim bütün göstəriciləri qeydə alır, onu təhlil edir və bizə, deməli, bu ağ, mən özüm göstərə bilmirəm, deməli, bu ağ, aha, korteks və metamaks yazılan bu ağ iki hissə, əsas, deməli, maşının hissəsi bunlardır. Yəni, bütün işi bu iki balaca analizator görür. Bu analizatorlar bütün nəticələri, dediyim kimi, qeydə alır, onların təhlilini aparır, verdiyimiz havada oksigenin, karbon dioksidin, deməli, həcmini ölçür, EKG-ni qeydiyyata alır, daha sonra ürək deməli sayının hamısını qeydiyyata alır və s. Burada görürsünüz, bunun Bluetooth antenası var. Yəni, laboratoriyada bu müayənəni keçirməklə yanaşı, biz portativ şəkildə də bu avadanlığı istifadə edə bilərik. Və insan hətta laboratoriyada yox, stadionda da açarkən də biz planşet vasitəsilə Bluetooth ilə qoşulub onun nəticələrini izləyə bilərik. Deməli, müayənə zamanı biz idmançını treadmill və yaxud treadmill və yaxud velotrenajor üzərindən aparırıq. Yəni treadmilldə qaçış zolağında deyək və yaxud velosipeddə insana fiziki gərginlik, fiziki yük veririk və bu fiziki yük zamanı bütün nəticələrini qeydə alırıq. Deməli, nə baş verir? Müayənə olunan insanın üzünə belə bir maska taxılır. Maskanı görürsünüz. Göy rəngdə maskadır. Maskanın qabağında belə bir dəlik var. Bu dəliyə biz, deməli, maskanın üzərində görürsünüz qara, deməli, belə bir device. Bu tərəfdədir. Yox, bu tərəfdə. Bu birisi oğlanın üzərində göstərirəm. Deməli, qara bir, aha, qara. Deməli, bu flowmetr deyirlər buna və yaxud hava axınını ölçən bir cihaz, hava axınının həcmini, yəni dəqiqədə biz nə qədər hava alırıq nəfəs alanda, nə qədər hava veririk nəfəs verəndə. Çünki bilirsiniz ki, insan fiziki yük artdıqca onun nəfəs tənəffüs sayılarının sayı da artır, aldığı hava həcmi də çoxalır, artır və s. Bütün bunları bu flowmetr hamısını qeydiyyata aparır. Flowmetrin üzərində yanında daha bir balaca borucuq var, ağ rəngdə, nazik bir borudur. Bu isə qaz deməli, tərkibini ölçən borudur və bu boru da gedir analizatora birləşir. Burada da deməli, verdiyimiz havada oksigenin həcmi və verdiyimiz havada karbon dioksidin həcmi ölçülür və bunun əsasında biz sonra nəticələri təhlil eləyəndə alırıq ki, səviyyə nə qədərdir. Və növbəti bizə nə lazımdır bu halda? Deməli, EKG, Bluetooth EKG. Bluetooth EKG də bizdə 12 aparmalıdır. Görürsünüz, burada müayənə olunan insanın üzərində elektrodlar yapışıb. Yəni, yapışma yerləri EKG çəkəndə necə ki, standart aparmalarda, standart nöqtələrdə yapışdırırıq, elə yapışıb. Müayənə olunan insanın üzərində görürsünüz, puls oksimetr var. Puls oksimetrdə biz müayənə zamanı saturasiyasını ölçürük və bir də, indi burada göstərilməyib, amma ki, manjetka taxılır müayənə olunanın qoluna ki, test zamanı arterial təzyiq qeydi alınsın. Bu da çox vacibdir bizim üçün, çünki arterial təzyiqin dəyişilməsindən asılı olaraq biz qərar verə bilərik ki, testi saxlayaq, yoxsa davam edək. Növbəti slayda keçək, zəhmət olmasa, təşəkkür edirəm. Deməli, test zamanı hansı nəticələr, hansı göstəriciləri biz qeydə alırıq? Bu maşın bizə hansı göstəriciləri verir? Deməli, görürsünüz, iki dənə monitor olur bizim qabağımızda test zamanı və bu monitorda insanın bütün müayənə keçən pasiyentin bütün göstəriciləri qeydə alınır və bu test vaxtı artıq insan deyək ki, treadmilldə qaçır və yaxud velosiped sürür. Biz isə paralel olaraq onun bütün nəticələrini izləyirik. Deməli, burada hansı nəticələr göstərilir? Deməli, belə bir paneldir bizim qabağımızda. Mən birinci başlayım, deyək, sağ tərəfdəki paneldə EKG-ni görürsünüz. 12 aparmada EKG bizim gözümüzün qabağındadır test vaxtı. Burada həm, deyək, ürək vurğularının sayı, heart rate monitoring olunur. Eyni zamanda ritmə də biz baxa bilirik.
Həm də deyək, ritmi belə 12 aparmalı göstərdiyi zaman, eyni zamanda ekranın qırağında, balaca paneldə biz hansı deyək, aparmanı daha yüksək səviyyədə, daha detallı, daha iri görmək istəyiriksə, onu da seçə bilərik, onu da baxa bilərik ki, əsasən bizi burada segment maraqlandırır. Çünki yenə də onun deməli, qalxıb düşməsindən asılı olaraq biz testin bitməsinə deməli, qənaətinə gələ bilərik. Bu EKG, bu tərəfdə isə, sol tərəfdə isə digər göstəricilərdir, hansılar ki, bizə yenə də çox vacibdir. Deməli, burada gördüyünüz kimi heart rate, yəni ki, HR heart rate, ürək vurğularının sayı. Bu artıq testin, görürsünüz, 181-dir burada rəqəm. Bu deməkdir ki, insan artıq uzun müddət deyəndə burada vaxtı da görə bilərik. İndi burada çox, belə deyək, yaxşı, aydın görsənmir şəkildə. Amma test artıq mən belə görürəm ki, 15 dəqiqə yaxındır davam edir və burada insanın ürək vurğularının sayı artıq 181-ə çatır. Bu da kifayət qədər, yəni ki, çox yüksək göstəricidir. Daha sonra burada nə var bizdə? Breathing frequency, yəni ki, tənəffüs tezliyi, tənəffüs sayılarının sayı. Bu da artıq 46-dır. Biz bilirik ki, normalda biz ancaq dəqiqədə 10-12 dəfə nəfəs alırıq. Amma ki, burada gördüyünüz kimi 46-dır. Bu da deməkdir ki, artıq fiziki gərginlik çox böyük intensivliyə çatıb ki, insan artıq dəqiqədə 46 dəfə nəfəs alır. Növbəti göstəricilər nədir? Bizim üçün çox vacib olan göstəricilər və proqnostik və bizə belə deyək, fitness level-ın, fiziki səviyyənin, fiziki hazırlığın səviyyəsi barədə məlumat verən göstəricilərdir. Görürsünüz, burada yazılıb göy yuxarıda ikinci panel VO2, yəni ki, aldığımız oksigenin həcmi. Bu absolut nəticədir, yəni ki, bütün bizim belə deyək, bədənimiz bu dəqiqə, bir dəqiqə ərzində bu gərginlikdə nə qədər oksigen istifadə edir. Aşağıdakı isə nisbi nəticədir, yəni bizim bədənimiz bu gərginlikdə bir dəqiqədə 1 kilogram çəkiyə nə qədər kislorod istifadə edir. Onu da deyim ki, burada yuxarıda 2.49 yazılan yerdə bu bizdə litrlandı göstərici, aşağıda 29 isə millilitrlandı. Millilitr bir dəqiqə 1 kilograma. Deməli, başqa biz hansı nəticələri qeydə alırıq? Buradan oxuyum. Deməli, oksigenin miqdarını görürük burada. Karbon qazının miqdarı barədə indi danışacağım. Daha ətraflı növbəti slaytlarda. EKG-ni göstərdim. EKG qeydə alınır. Arterial təzyiq. Bunu da dedim ki, manjetka taxılır müayənə olunanın qoluna və o fiziki yük aldığı zaman bizim özümüzün qabaqçadan qeyd etdiyimiz mütəmadiliklə onun arterial təzyiqi də qeydə alınır. Yəni, biz istəyiriksə, deyək ki, 3 dəqiqədən bir qabaqçadan bunu proqramlaşdırırıq. 3 dəqiqədən bir və yaxud 5 dəqiqədən bir aparat özü müayənə olunanın arterial təzyiqini də ölçür. Və saturasiya, pulsoksimetr barmağındadır və mütəmadi olaraq biz özümüz monitoring edirik ki, saturasiya necədir. Növbəti slayda keçə bilərik. Təşəkkür edirəm. Bu da nəticələrdir. Hansı şəkildə biz nəticələri alırıq? Maşın özü bizə, aparat özü bizə, avadanlıq bu nəticələri bu şəkildə verir. Amma nəticələr barədə danışmaqdan qabaq. Mən istəyirəm testin bitmə, belə deyək, test termination deyirlər buna. Yəni, testi hansı hallarda biz saxlayırıq? Bu barədə danışım. Deməli, testin xüsusi meyarlar var, hansına ki, biz testi bitmiş sayırıq və testi saxlayırıq. Bu da nələrdir? İlk öncə insanın özünün, deyək, istəyi ilə, müayənə olunanın özünün istəyi ilə biz testi saxlayırıq. Bu da nə deməkdir? Yəni ki, artıq müayənə olunan deyir ki, mən yorulmuşam, testi saxlayın. Biz çünki məlumatlandırmada qabaqçadan deyirik ki, əgər siz hiss eləsəz ki, yorulmuşsunuz, başınız gicəllənir, təngi nəfəssiz, ayaqlarınız artıq yorulub qaça bilmirsiniz, ürək nahiyyəsində ağrı hiss eləyirsiniz, baş gicəllənmə və s. onda bizə bildirin, biz testi saxlayaq. Əgər, deməli, müayənə olunan bunların birini hiss eləyirsə, o bizə işarə ilə göstərir. Nəyə görə işarə ilə? Çünki maskalar danışa bilmir, biz onu anlamaya bilərik. Ona görə xüsusi bizim təyin olunmuş işarələrimiz var. Biz, məsəl üçün, bildiririk ki, bu şəkildə göstər bizə baş parmağın aşağı. Biz bilək ki, sən yorulmuşsan, testi saxlamaq istəyirsən. Testi saxlayırıq. İkinci, bu belə deyək ki, subyektiv bir hissiyatdır, yəni insanın özünün hissiyatına
asıl olarak biz testi saxlayırıq. Digər bizdə belə deyək, obyektiv bizim kriteriyalarımız var, meyarlarımız var, hansıları ki əsasında biz testi saxlamalıyıq və burada insanın deyək ki artıq istəyindən asılı olmayaraq. Bunlar da nələrdir? Deməli, burada EKG-da dəyişikliklərdir, əlbəttə ki. Biz EKG-nı daimi olaraq test vaxtı monitoring eləməliyik və burada ST segmentinin aşağı düşməsi və yaxud artması 2 mm-dan artıq. Bu bizim üçün göstəricidir ki, burada işləmək proseslər gedir və mütləq testi saxlamalıyıq. Daha sonra arterial təzyiqi biz daimi olaraq monitoring edirik və burada da əgər sistolik arterial təzyiq 220-230 deyək 240-dan artıq yüksəlirsə, biz onda testi saxlamaq qərarına gəlirik və yaxud diastolik təzyiq 110-dan çox qalxırsa, bunda da biz mütləq testi saxlamalıyıq. Ona görə bizim üçün vacibdir mütləq testdən qabaq nəticələri qeydə almaq arterial təzyiqdə, saturasiyada ki, biz test vaxtı artıq bilək ki, normada sakitlikdə bu qədər idi, amma artıq qalxır, ona görə testi saxlamaq lazımdır. Eyni qaydada saturasiyada aşağı düşürsə, məsəl üçün artıq 94-dən 90-a yaxınlaşırsa, 90-dan aşağı düşürsə, yəni bu dərəcədə artıq testi saxlamaq lazımdır mütləq. Bu da bizim obyektiv, belə deyək, meyarlarımızdır, hansılara əsasən ki, biz testi saxlamalıyıq. İndi keçək nəticələrə. Nəticələr bu şəkildə, həm cədvəl şəklində rəqəmsal olaraq bizə verilir. Yəni, biz burada rəqəmləri görürük və təhlil edə bilirik. Həm də ki, bu sağ tərəfdən gördüyünüz, bunun adı 9-panel plotdur, yəni 9 panelli bir deməli, ekrandır. Bu, burada qrafik şəklində bütün, deyək, bizə nəticələr verilir. Qrafik şəklində artıq bir uzun müddət işləyəndən sonra insanın gözü öyrəşir və qrafiklara baxanda ilkin olaraq hansısa bir nəticəyə gəlmək olar. Amma əlbəttə ki, konkret olaraq, rəqəmli olaraq bir hesabat tərtib eləmək üçün biz əlbəttə ki, rəqəmli nəticəyə baxmalıyıq və bunun hesabatını verməliyik. Və mütləq biz hesabat tərtib eləyəndə mütləq qeyd eləməliyik ki, testi saxlama səbəbi nə olub? Çünki bu da çox vacib məqamlardan biridir. Bizim bütün test nəticələrimiz bizim databazamızda qalır və növbəti dəfə bu insan bizə testə gələndə və yaxud hansısa bir başqa yerə müraciət eləyəndə əslində ölkədə o qədər də çox bir neçə yerdə var cəmsi bu müayinə. Hətta bəlkə də bir və yaxud iki yerdə, yəni başqa yerə müayinə üçün müraciət eləsə, mütləq oradakı həkim də testin ilkin nəticəsinə baxıb, bilməlidir ki, testi nəyə görə saxlayıblar və testin saxlama səbəbindən asılı olaraq ikinci dəfə testi hansısa bir precautions deyək də, hansısa bir ehtiyatlıq qabaqçadan görülmüş tədbirləri ilə aparılmalıdır. Ona görə testin dayandırma səbəblərini qeyd eləmək çox vacibdir bu halda. Deməli, burada əsas məqamlar hansına ki, biz diqqət yetiririk, nədən ibarətdir? Mən, deməli, qısaca olaraq çox vaxt artıq uzun müddətdir danışıram. Qısaca olaraq deyim sizə. Deməli, birinci biz nəyə deməli, yetiririk nəzər? Bizim ürək vurğularının sayına, heart rate dediyimiz, bu da burada cədvəldə də göstərilir. Burada bu birisi tərəfdə, əgər birinci sıraya baxsaq, birinci sıra ortadakı qrafikda ürək vurğularının sayı göstərilir. Nəyə görə bu bizim üçün vacibdir? Kardiorehabilitasiyada biz, deməli, sakitçilikdə insanın ürək vurğularının sayından asılı olaraq və onun yaşından asılı olaraq maksimal ürək vurğularının sayını təxmin edə bilərik. Yəni, fiziki gərginlik zamanı biz bu insanın ürək vurğularının sayını neçəyə kimi qaldıra bilərik də, deyək, fiziki yükü hansı səviyyəyə qədər verə bilərik, təhlükəsizlik çərçivələrində deyək. Deməli, bu, bizdə belə bir formula var. Düstur var, 220 çıx insanın yaşı. Əgər deyək ki, bu cavan insandırsa, xəstəliyə yoxdur və s. idmançıdır deyək, 220 yaşındadır ortalama, 220-dən 20-ni çıxırır, qalır 200. Fiziki yük zamanı biz bu insanın intensivliyini və ürək vurğularının sayını 200-ə qədər artıra bilərik. Burada, məsəl üçün, bu cədvəlimizdə əgər üçüncü sıraya baxsaq, burada heart rate göstərilib üçüncü sırada və üçüncü sırada ən sona getsək, deməli, maksimal ürək vurğularının sayı 195-dir. Bu da ki, indi mən burada görmürəm insanın
Yox, amma məncə bu fərqlidir sanki də. Deməli bunun 20 yaşı varsa, aha 20 yaşı varsa bu sol sağ tərəfdəki non-binary plotda göstərilir yaşı, çünki onu qeyd edirik. 220-dən 20 çıxırıq, 200 qalır. 200-ə qədər artıra bilərik. Bu insan qaçanda 195-ə kimi artıb bunun ürək vurğularının sayı. Bu da kifayət qədər yaxşı göstəricidir. Deməli fitness levelı kifayət qədər yüksəkdir və buna yüksək intensivlik və kardio belə deyək ürək sisteminin dözümlülüyü yaxşıdır. Yuxarı intensivlik gərginliklərə dözə bilər. Amma məsəl üçün biz idmançını test eləmirik səbəb biz biraz yaşlı insanı hansı ki bir ürək xəstəlikləri var və s. elə bir insanı müayinə ediriksə burada artıq biz ürək vurğularını maksimal sayına qədər çatdıra bilmərik. Çünki onun üçün təhlükəli ola bilər və biz pasiyenti müayinə zamanı itirə bilərik. Bu da əlbəttə ki, arzu eləmir belə bir şey. Ona görə orada kardioloji rehabilitasiya protokollarında başqa bir rəqəm verilir. Deməli, maksimal ürək sayının 65%-nə qədər artırmaq lazımdır ürək vurğularının sayını. Yəni ki, əgər bizdə deyək insan, bir 50 yaşında insandır, belə hesablasaq və onun sakitçilikdə ürək vurğuları neçə dəqiqə 220-dən 50-ni yaşını çıxırıq, qalır 170, maksimum 170-ə kimi çatdıra bilərik. Bir 70 çıxırıq. Belə deyək də, yəni 65%-i də bizə verəcək ancaq 100 vurğu sayı. Bir çox bizim yaşlı bir insanlar hansılar ki ürək çatmamazlığı var və s. onlarda uca sakitlikdə ürək vurğularının sayı deyək 100-ə gəlib çatır. Ona görə belə insanlarda kardiorehabilitasiya aparanda ehtiyatlı olmaq lazımdır və bütün bu nəticələri gözə almaq lazımdır. Ona görə belə insanları kardiorehabilitasiya cəlb eləməkdə bəzən çətinlik çəkirik və əlbəttə ki, hətta evdə bir otaqdan digər otağa gəzəndə artıq onlar üçün fiziki yük kimi sayılır və ürək vurğularının sayı artır. Ona görə burada uca məsəl üçün digər alternativ yollar axtarmaq lazımdır. Bəlkə oturan yerdə və s. hərəkətləri cəlb eləmək, kardiorehabilitasiya cəlb eləmək. Bu artıq belə deyək xırdalıqlardır da. Ümumiyyətlə yanaşma elədi ki, 65%-dən çox qaldırmaq lazım deyil ürək vurğularının sayını. Daha burada hansı məqamlara biz nəzər yetiririk? Mən növbəti slayda baxa bilərəm, zəhmət olmasa. Aha, deməli bir də növbətini. Aha, çox sağ ol. Deməli, heart rate-dən danışdıq. Deməli, qrafiklara baxanda biz nəyə nəzər yetirə bilərik? Deməli, burada baxın, bizdə hansı... Deməli, heart rate, görürsünüz, bizdə bənövşəyi rəngindəki qrafikdir. Digəri isə oxygen pulse deməkdir, yəni oksigen nəbzi. Bir vurğuda nə qədər kislorod qan dövranına buraxılır, nə qədər oksigen bir ürək vurğusunda buraxılır qan dövranına. Və burada biz belə proporsiya görürük ki, əlbəttə ki, normal sağlam insanlarda ürək vurğularının sayı artdıqca oksigen pulsu da artır, fiziki yükdən asılı olaraq, artıq olaraq. Amma bəzən, məsəl üçün, xəstə insanlarda biz görürük ki, ürək vurğularının sayı artır, amma hər hansısa bir ürək qüsuru var və s. oksigen pulsu artmır. Bu da bizdə artıq qabaqçadan məlumat verir ki, burada hansısa ürək qüsuru var, müayinə eləmək lazımdır. Slayda dəyişək zəhmət olmasa. Aha, növbəti. Bir də növbətiyə keçək. Bu da daha bir vacib məqam. Oksigenin istifadəsi. Fiziki test zamanı. Bu da çox vacib proqnostik bir göstəricidir. Əslində, testin belə deyək, kim ki mütəxəssislər immunə heart rate-a yox, bu məqama nəzər yetirirlər. Bu da nədir? Biz fiziki yük zamanı nə qədər çox kislorod, oksigen istifadə eləyiriksə, bir o qədər çox bizim fitness, belə deyək, fiziki gərginliyə tolerantlığımız yüksəkdir. Bu da mən vurğuladım artıq başda. Absolut nəticədir. Yəni, bədənimiz tam olaraq neçə litr oksigen istifadə eləyir və nisbi nəticə 1 kg çəkiyə biz nə qədər oksigen istifadə eləyirik.
Bu da əlbəttə ki, deməli, yaxşı proqnostik göstəricidir. Yəni, normalda bir sakitlikdə 0,5 litrdən başlayırıq istifadəni, amma fiziki gərginlik zamanı görürsünüz ki, 3 litrə, 4 litrə qədər artır və bu da eyni zamanda enerji istifadəsidir və kilokaloriyaların yanmağı da deməkdir. Yəni, kislorod istifadəsi nə qədər yüksək olsa, bir o qədər o deməkdir ki, bizim fitness levelimiz yüksəkdir. Növbəti slayda keçək. Aha. Sual yaranır testiz, mənə verirlər ki, əgər tutaq ki, hər iki avadanlığımız var, həm treadmill, həm bike, biz hansına üstünlük verək, hansını istifadə eləyək test üçün? Mən belə deyirəm, deməli bizim belə deyək, modul keçdiyimiz zaman, tədris aldığımız vaxtda bizim mütəxəssislərimiz, hansılar ki, artıq Nərmin xan bildirdi, London College Universitetinin professorları və bu işlə məşğul olan kardiorehabilitə olublar, belə bir yanaşmanı tövsiyə ediblər ki, əgər idmançını test edirsinizsə və əgər o idman, deməli, məşğul olduğu idman növü qaçışla bağlıdırsa, yüksək sürətlə bağlıdırsa, onda siz onu treadmillda test edin. Yox, əgər idman növü belə deyək, futbolçulardır, yüngül atletikadır və yaxud deyək, boksçulardır, onları treadmillda test eləmək olar. Yox, əgər digər idman növləridir və orada qaçışla, yüksək sürətlə heç bir əlaqəsi yoxdur, onda onu treadmill bike-da da biz test eləyə bilərik. Xəstələrdə isə, əgər kardioloji xəstələrdən danışırıqsa biz, onda əlbəttə ki, təhlükəsizlik məqsədi ilə biz velotrenajonda test edəcəyik. Çünki treadmillda yıxılma deməli, riski çox yüksəkdir və pasient təhlükəsizliyi üçün biz mütləq gərək tədbirlərimizi görək. Ona görə, əgər xəstə adamlar varsa, biz onları əlbəttə ki, bike-da test edəcəyik. Növbəti slayd. Və deməli, sonda demək istəyirəm ki, bizdə əlbəttə ki, əhali qrupları elə ola bilər ki, qaça bilməz, velosiped sürə bilməz və yaxud təkərli oturacaq dəyərli olan şəxsdir. Biz onda onlar üçün alternativ yol kimi əl ergometriyası da, yuxarı ətrafların ergometriyasını da istifadə edə bilərik və nəticələr, belə deyək, əlbəttə ki, əl ergometriyasında bir 10% aşağı göstərici biz alacaq, çünki bütün bədən işləmir, ancaq əllər işləyir, amma yenə də alternativ olaraq paralimpiyacı idmançıları məsəl üçün belə müayinə eləyə bilərik biz. Əl ergometriyasından da biz istifadə eləyə bilərik. Və növbəti slayd. Sonda da eyni qaydada, deməli, kim ki qaça bilmir, onlar üçün əl ergometriyası olmasa, məsəl üçün biz alternativ kimi nə istifadə eləyə bilərik? Təkərli oturacağı treadmillin üzərinə qoyub, belə bu şəkildə istifadə eləyə bilərik. Bu şəkili mən çəkmişəm, mən elmi rəhbərim, deməli, magistr dissertasiyamı yazanda, mən kardiorehabilitasiyadan yazırdım magistr dissertasiyamı və mənim elmi rəhbərim, University College London'un professoru, onlarda mən onların deməli, laboratoriyasında belə bir şəkil görmüşdüm və bu şəkli çəkmişdim ki, belə alternativ kimi də istifadə eləmək olaraq, əgər insan bike sürə bilmirsə və yaxud treadmillda qaça bilmirsə, təkərli oturacağı treadmillin üzərinə qoyub, bu cürə test eləmək olar insanları. Və sonda nə var bizdə? Və bu da sonuncu slayd. Diqqətiniz üçün təşəkkür eləyirəm sizə. Suallar varsa cavablandırmağa hazıram. Testin gedişatında hansısa problem olsa, məsələn, ayaqqabının bağı açılsa testi saxlayırıq. Bəs problem aradan götürdükdən neçə dəqiqə sonra testi yenidən başlamaq məsləhət görülür. Əslində, mən deməli vurğuladım, testlərin arasında 48 saatdan çox vaxt keçməlidir. Yəni, test bugün olunubsa, sabah yenidən təkrar test eləmək olmaz. Çünki mən bayaq vurğuladım, insan yorulur, əzələləri yorulur. Artıq yorğunluqda biz bilirik ki, laktat turşusu toplanır əzələlərdə və bu laktat turşusunun qalıq miqdarı qala-qala biz yenidən testə başlayırıqsa, bu artıq bizim testimizə nəticələrinə doğru nəticələr verməyə bilər bizə və yanlış yolundan apara bilər. Ona görə mütləq ən azı 48 saat keçməlidir testlərin arasında ki, biz təkrar test edək. Başqa suallarınız? Təşəkkür edirəm diqqətinizə görə. Ümid edirəm ki, mövzu maraqlı oldu sizin üçün. Yenə də suallarınız olsa təşkilatçılara müraciət edib suallarınızı yönəldə bilərsiniz. Çox sağ olun.
Teşekkür ederim Zərifə xanım. Ümumiyyətlə, hər kəsə bugünkü webinarda iştirakına görə təşəkkür edirəm. Bu son deyil, bizim daha sonra da webinarlarımız olacaq. Bizi deməli, diqqətlə izləyə bilərsiniz, xüsusilə Instagram və Facebook səhifələrimizdə. Və növbəti webinarlarımızla bağlı biz müəyyən paylaşımlar edəcəyik. Belə ki, bir daha təşəkkür edirəm. Düşünürəm, artıq yekunlaşdıra bilərik. Belə ki, sağ olun. Növbəti görüşlərdə bir daha sizi görmək istərik.